Кладбище освобожденного от оккупации в Физулинском районе Азербайджана стерто с лица земли. Об этом помощник президента Азербайджана, заведующий отделом по вопросам внешней политики администрации главы государства Хикмет Гаджиев, написал на своей странице в Твиттер. Цитата. «Они не пощадили даже кладбище. Оно подверглось армянскому вандализму и варварству. При осмотре освобожденных территорий будет выявлено еще больше подобных фактов и военных преступлений, совершенных Арменией. Армения попыталась стереть все следы Азербайджана на этих территориях», отметил Гаджиев. Но это еще не все. Вандализм армян продолжается. Мечеть 18 века в освобожденном от оккупации селе Мемер полностью разрушена. Наряду с вандализмом, религиозно-культурный памятник 18 века после оккупации в знак оскорбления превращен армянами в свинарник. Как сообщает Репорт, об этом в своем твиттере написал помощник президента, заведующий отделом по вопросам внешней политики администрации президента Хикмет Гаджиев. Мы призываем ЮНЕСКО, ИСЭСКО и ИИС серьезно осудить эти варварские действия, написал он. Abide'de, Allah'ın evinde, bak bu kaydada bunların donuz yığmalarıdır, donuzları o böyle burada saklıyorlar. Gördüğünüz kimi Allah'ın evinde, mescitte donuz saklıyorlar. Mescidin etrafında dini kompleks çoxdur. Mən hal hazırda, indi gedirəm harada ki, tövlədə, yəni tövlə olarak istifadə ediblər. Donuzları harda saxlayıblar, həmən yeri də sizə göstərəcəm. Bu yenə Məmər kəndi istiqamətində, həmən məscidin, Məmər məscidinin tam yanında tarixi dini abidələrimizdən biridir. Və gördüyünüz kimi, artıq burada rəsmən tövlə olaraq bu dini məbədi istifadə ediblər. Gördüyünüz kimi, bura peyin yığılıb. Və buranı isə həmən o dini məbəddir. Rəsmən tövlə kimi istifadə ediblər. Kənd sakinləri buranı tanıyırlar. Yəni, baxa bilərsiniz. Baxın, bu tövlə. Rəsmən tövlə kimi istifadə olunub. Bu isə ərəb dilində burada yazılar. Yəqin ki, bunu mütəxəssislər oxuyub daha yaxşı rəy verə bilərlər. Amma bütün bunlar hamısı burada, Məmər kəndində, məsciddə və onun ətrafında baş verir. Baxın, tam dini bir yerdir. Ərəb dilində yazısı, yenə deyirəm, buranı rəsmən tövlə kimi istifadə ediblər.